evimizə sağ-salamat qayıdaq inşallah. Mən də buradan bütün SOKAR əməkdaşlarını təbrik edirəm torpaqların alınması münasibəti ilə. Xüsusən də Neft Kəmərləri İdarəsinin Qaradağ İstehsalat bölümünə. Buradan bütün işçilərimizə öz təşəkkürümü bildirirəm. Mənə çox dəstək oldular burada. Allah şəhidlərimizə rəhmət eləsin. Bütün hamısına, şəhidlərin ailələrinə başsağlığı verirəm. Qazilərimizin Allah canını sağ eləsin. Onların sayəsində, onların döyüşdə iştirakın sayəsində torpaqlarımız geri alındı. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə də uzun ömür, can sağlığı.